biz uşaqlarımızı tanımamız üçün burada psixolog, yenə ki gələcəm psixolog üzərindəki, psixolog əslində burada çox böyük rol oynamalıdır. Ümumiyyətlə, cəmiyyətimiz elə bir dövrdür ki, bunu dünyanın aparıcı alimləri, mütəxəssisləri, psixologiya sahəsində bunu deyiblər və təkrarlanmış bir şeydir ki, artıq informasiya dövrünün insanı fərqli insandır. Və bu insanın duyğuları, yaşantılarına vaxt az qalır. Övladı ilə münasibətə vaxt az qalır, söhbətə vaxt az qalır. Və təbii ki, burada da peşəkara ehtiyac var. Mən belə düşünürəm ki, biz uşağımızı məktəblə repetitor arasında qoyduğumuz müddətdə onun yanında ola bilmirik. Faktik olaraq ona görə ki, bu fiziki cəhətdən də mümkün deyil və təbii ki, ümumi mənzərə belədir. Amma biz bir şey düşünməliyik. Bizə nə lazımdır? Diplom, göstəricilər, ballar, qonşuların yanında qürrələnmək, qohumların yanında nümunələr göstərmək, yoxsa sağlam, ağıllı cəmiyyət üçün, ailə üçün faydalı insan. Heç cəmiyyət üçün də demirəm. Heç ailə üçün demirəm, özü üçün faydalı insan. Axı, psixoloji cəhətdən gərginlik yaşamış özü o yaşda bir uşağın gələcəyində çox böyük suallar var. Biz bilmirik o necə mütəxəssis olacaq. Ola bilər, hətta yüksək səviyyəli bir elmi nailiyyətlər əldə eləsin, amma onun şəxsiyyətində hansı problemlər olacaq? O hansı, belə deyək, ziyanlı və zərərli vərdişlərə düçar ola bilər? Hətta bir ümitsizlik yarana bilər. Bu çox ağır. Həm də psixoloji bir məsələdə və bu məsələdə biz bir-birimizin yanında olmalıyıq. Və bir mənalı şəkildə mən bunu deyirəm ki, uşaqlarımızın psixi vəziyyətini daim nəzarətdə saxlamalıyıq. Bu, məncə, ən əsas imtihan və ən əsas fəndir. Çalışaq burada dərsə gecikməyək.